Salam qızlar, kanalıma xoş gəldiniz. Bugün yenə mən sizə çox pratik, əlinizin altında olan bir maska resepti ilə gəlmişəm. Yəni, hər bir qadının evində, mətbəxində olan ərzaqlarla üzə çox fayda verən mükəmməl bir maska resepti ilə sizi tanış edəcəm. Bu maska hər bir qadının böyük problemi, yaz vaxtları böyük problemi olan ləkə və çillərə qarşıdır. Yaş ilə bağlı əmələ gələn çillərə qarşı gözəl bir nəticə verir. Bundan başqa günəşdən düşən ləkələrə qarşı ümumiyyətlə ləkə və çillərin bir nömrəli dərmanıdır bu resept. Diqqətlə qulaq asın qızlar. Demək, bunun üçün bizə lazımdır 1 kartof, düyü unu və limon suyu. Mən 1 kartofu soymuşam və blenderdə rondada onu yaxşı-yaxşı bu qaydada çəkmişəm. Artıq kartofumuz hazırdır. Kartofumuzu əlavə edək bir qaba. Qızlar, yaxşı-yaxşı baxın. Diqqətlə qulaq asın. Kartofun, ümumiyyətlə kartofun, kartof suyunun, kartof nişastasının üzə çox xeyri var. Ağartmağa ləkə açıcı bir məhsuldur deyək. Kartuşkamızı tökdük. Bir qaşıq düyü unu. Bir qaşıq düyü unu əlavə edək. Və bir az, bir çay qaşığı qədər limon sıxaq. Yetərli olar. Limonumuzun çiydi qaçdı. Və yaxşı-yaxşı qarışdıraq. İnanın qızlar, ləkəyə, çillərə qarşı birə-bir maskadır. Yəni, çox faydalanacaqsınız bu maskadan, siz əgər onu mütəmadi istifadə etsəniz. Belə maskamız hazırdır. Belə bir qıvama gəldi. Üzümüzü yenə həmişə dediyim kimi skrapla və yaxud hər hansı bir toniklə yaxşı-yaxşı təmizləyirsiniz. Təmizlədikdən sonra isə maskanı barmağınızın ucu ilə, fırça ilə bunu siz edə bilməyəcəksiniz. Barmağınızın ucu ilə göz ətrafınıza, alnınıza, üzün nahiyənizə artıq qaldısa boyun və dekolte hissələrinizə tətbiq edə bilərsiniz. 15-20 dəqiqə saxladıqdan sonra üzünüzü ilıq su ilə yuyun və öz nəmləndiricinizi vurun. Bu maskanı siz edə bilərsiniz həftədə 2 dəfə. Bir ay ərzində isə mükəmməl nəticəni görəcəksiniz. Məndən bu qədər qızlar. Əgər videomu bəyəndinizsə, like düyməsinə basmağı və abunə olmağı unutmayın. Bir sonraki videoda görüşənə dək sağ olun.